Üç tərəfli bəyanata zidd olaraq Ermənistan Azərbaycan ərazisində qeyri-qanuni hərbi fəaliyyətlər həyata keçirərək öz qüvvələrini Azərbaycan ərazisindən tam çıxarmamaqla yanaşı, 2021-ci ildə Ermənistanda istehsal olunmuş minalarda daxil olmaqla, Azərbaycan ərazisinə çoxlu sayda piyada lehinə minalar yerləşdirməyi davam etdirir. Bu da yalnız keçmiş təmas xətti boyunca deyil, digər ərazilərdə də mina qurbanlarının sayının artmasına səbəb olur. Bu Azərbaycan xarici işlər sədl divan bilət təlküssi şurasında Laçın yolundakı vəziyyətlə bağlı aparılan müzakirələrə dair şərt təklifini tapıb. Qeyd olunub ki, nəticədə Vətən müharibəsinin başa çatmasından bu günə də 276 vətəndaşımız mina qurbanı olub. Onlardan 3 nəfər jurnalist daxil olmaqla 46 nəfər həlak olub. Həlak olan 46 nəfərdən 35-i mülki şəxsdir.